Salam hörmətli kanal izləyicilərimiz. Xırdalanda Ağpark yaşayış kompleksinin yaxınlığında gözəl iki otaqlı tam təmirli mənzilimiz satışa çıxıb. Zəhmət olmasa videonun sonuna qədər izləyin ki, mənzil haqqında tam ətraflı məlumat ala biləsiniz. Bura qonaq otağıdır. Gördüyünüz kimi geniş qonaq otağı var. Qeyd edək ki, təmir zamanı bahalı materiallardan istifadə olunub. Qaz su işıq daimidir. Mənzilə kombi xətti də çəkilib. Bura mətbəxtdir. Gördüyünüz kimi geniş mətbəxi var. Bura isə koridorudur. Mənzilə giriş buradandır. Dostlar, mənzil 57 kvadratdan ibarətdir. Bura sanitar qovşağıdır. Sənədi kupçadır. Bura isə yataq otağıdır. Yataq otağından balkona çıxışı var. Dostlar, mənzilin qiyməti 57 min manatdır. Tam təmirlidir. İki otaqlıdır. Qaz su işıq daimidir. Kombi xətti də çəkilib. Bura balkonudur. Dostlar, bir daha təkrarlayım. Xırdalanda Ağpark yaşayış kompleksinin yaxınlığında gözəl iki otaqlı, tam təmirli 57 kvadratlıq mənzilimiz satışa çıxıb. Sənədi kupçadır, qaz su işıq daimidir, kombi xətti də çəkilib. Qiyməti isə 57 min manatdır. Belə dostlar, mənzilimizdən bu qədər. Kanala abunə olub, bildirişlər tonunu açıq saxlayıb yeni mənzillərdən xəbərdar ola bilərsiniz. Videonu bəyənib öz fikrinizi rəy bölməsində yazmağı və bizi Instagram səhifəsindən izləməyi unutmayın. Sağ olun, gələn görüşlərə dək.